Salam. Noyabr ayının 10-da imzalanan üçtərəfli bəyanat Azərbaycanın parlaq qələbəsinin, Ermənistanın isə məğlubiyyətinin hüquqi siyasi təsdiqi oldu. Ali Başkomandan İlham Əliyevin şərtlərinə uyğun olaraq öhdəlik götürən Ermənistan Ağdam, Kəlbəcər və Laçından ordusunun qalıqlarını çəkməsi ilə hərbi kapitulyasiya etdi. Rayonların döyüşsüz azad olunması ilə yanaşı bəyanatın digər bəndləri də Azərbaycanın mənafelərinə uyğundur. Dağlıq Qarabağ problemi anlayışı artıq yoxdur, çünki müharibə başa çatıb və hazırda bəyanat hatta əksini tapan digər öhdəliklərin icrası üzərində iş aparılır. Proses necə davam edir? Bu barədə müzakirəmizi studiyamızın qonağı, millət vəkili, politoloq Elşad Mirbəşoğlu ilə müzakirə edəcəyik. Elşad müəllim, xoş gördük sizi. Xoş gördük. Elşad müəllim, bəyanatın imzalanmasından 3 aydan artıq vaxt keçir. Bir siyasi şərhçi olaraq prosesi necə qiymətləndirmək olar? Hesab edirəm ki, hər hansı bir prosesi qiymətləndirən zaman arxada qalan zaman ərzində əldə olunmuş nəticələrdən çıxış etmək lazımdır. Sizin də qeyd etdiyiniz kimi, ötən ilin 10 noyabr tarixində birgə bəyanat imzalandı və o bəyanatda aydın maddələr yer almışdı. Təbii ki, birgə bəyanatın imzalanması həm keçmiş münaqişə zonasında, həm də Ermənistanda yeni reallıqlar formalaşdırdı. Hesab edirəm ki, ayrı-ayrılıqda bu reallıqların mahiyyətinə diqqət yetirməklə, ümumiyyətlə yaranmış yeni vəziyyət haqqında təsəvvürlər yaratmaq mümkündür. Hər şeydən öncə Ermənistana diqqət yetirsək, görərik ki, birgə bəyanatın imzalandığı vaxtdan bu günə qədər Ermənistanda siyasi gərginlik davamlı olaraq qalmaqdadır. Və hazır ki, iqtidara qarşı çıxışlar da təbii ki, intensiv xarakter aldı. Amma məsələnin başqa bir tərəfi də var. Bu da Ermənistan cəmiyyətində mövcud əhval ruhiyyəyə diqqət yetirərək çıxaracağımız nəticələrdən biri olacaq. Görünən reallıq həm də ondan ibarətdir ki, Ermənistan cəmiyyəti Qarabağ klanına olan etimadını tamam itiribdir. Yəni, Qarabağ klanı, əsasən Qarabağ klanından ibarət olan insanlar Paşinyan ətrafında ciddi bir müxalifət formalaşdırdılar və qısa zaman kəsiyində onlar hakimiyyətin dəyişdiriləcəyinə ümid edirdilər, cəmiyyəti də buna inandırmağa çalışırdılar. Amma gördüyümüz kimi, Paşinyana qarşı olan qüvvələr ətrafında ciddi insan kütləsini toplaya bilmədi. Xatırlatmaq istəyirəm ki, tanınmış Qalab şirkəti də bu yaxınlarda Ermənistanda ictimai rəy sorğusu keçirdi və rəy sorğusunda iştirak edən respondentlərin 89%-i bildirdi ki, müxalifətin təşkil etdiyi mitinglərə qatılmayacaqdır. Bu da o anlama gəlir ki, Ermənistan cəmiyyəti bu siyasətdən, yəni adını biz təbii ki, işğalçılıq siyasəti deyə səsləndirməliyik, beziblər. Nəyə görə beziblər? Çünki 30 ilə yaxın bir müddətdə Ermənistanda hakimiyyətdə olan qüvvələrin həyata keçirdiyi işğalçılıq siyasətinin əsl qurbanına ilə ermənilərin özləri çevrildilər və erməni cəmiyyətində də bu artıq dərk olunmaqdadır. 30 il müddətində həqiqətən də Ermənistanda hansısa sosial-iqtisadi tərəqqidən danışmaq üçün əsas yoxdur. Amma onun fövqündə təbii ki, digər region ölkələrində inkişaf müşahidə olunubdur. Digər region ölkələrindən fərqli olaraq Ermənistanın nə quru vasitəsilə, nə dəniz vasitəsilə başqa coğrafiyalara çıxış imkanları da yoxdur. Əlavə olaraq, Ermənistanın işğalçılıq siyasəti, Azərbaycana qarşı törətdiyi təxribatlar onu təcrid vəziyyətində saxladı və əhalinin sosial-iqtisadi vəziyyəti davamlı olaraq ağırlaşdı. Bununla yanaşı, Ermənistanda demoqrafik böhran da meydana gəldi. Bu baxımdan, siz diqqət yetirin, yəni bugünə qədər yaratmaz siyasəti həyata keçirən Qarabağ klanı yenidən revanşçı meyllərlə çıxış etməkdədir və cəmiyyətdən dəstək almır. Deməli, sözün həqiqi mənasında ictimai şüurda bir transformasiya baş verir. Bu transformasiya da ondan ibarətdir ki, azdan çoxdan sosial-iqtisadi tərəqqiyə imkan verəcək reallıqları qiymətləndirmək lazımdır. Keçmiş münaqişə zonasında vəziyyət Azərbaycanın haqlı istəklərinə uyğun inkişaf etməkdədir. Əldə olunmuş razılaşmanın şərtlərinə əməl olunur. Təbii ki, bir istiqamətli deyə bilmərik ki, bütün bəndlər üzrə yaranmış reallıqlar bizim maraqlarımıza tam cavab verir.
bizim arzularımıza tam uyğun olmayan reallıqlar da var, bunu etiraf etməliyik. Amma bütövlükdə proseslər Azərbaycanın tam nəzarəti altında inkişaf etməkdədir. Və bunlar haqqında qısaca icazənizlə mən qeyd edərdim. Məsələn, bildiyimiz kimi 10 noyabr razılaşması imzalandıqdan sonra, 11 noyabr, bir gün sonra, 11 noyabr tarixində Türkiyə ilə Rusiya arasında birgə monitoring mərkəzinin yaradılması haqqında razılaşma imzaladı. Bu da proseslərin dinamikliyindən xəbər verir. Çünki birgə bəyanatın mühüm bəndlərindən birini də məhz Türkiyə-Rusiya birgə monitoring mərkəzinin yaradılmasından ibarət idi ki, bu da həm Azərbaycan üçün, həm də bütövlükdə Azərbaycan-Türkiyə ittifaqı üçün çox mühüm əhəmiyyət kəsb edirdi. Çünki vətən müharibəsi dövründə Türkiyə Azərbaycana mənəvi, siyasi dəstəyini həmişə nümayiş etdirdi. Ondan öncə də münaqişə vəziyyətində Azərbaycanın ədalətli, haqlı mövqelərinin dünyada tanıdılmasında hər zaman Türkiyənin dəstəyini görmüşük. Bu baxımdan təbii ki, Azərbaycan tərəfinin haqlı yanaşması ondan ibarət idi ki, Türkiyədə proseslərin içində yer almalıydı. Yəni, post-münaqişə dövründə vəziyyətə nəzarətin həyata keçirilməsində Türkiyənin iştirakı Azərbaycan üçün bir mənəvi məsələ idi. Buna da nail olundu. Rusiya ilə Türkiyə arasında uzun müddətli danışıqlar, məsələlərin detallı şəkildə müzakirə olunması nəhayət fevralın əvvəlində birgə monitoring mərkəzinin açılmasını şərtləndirdi. Bu da təbii ki, bir daha onu qeyd etməyə əsas verir ki, proses Azərbaycanın maraqlarına uyğun cərəyan etməkdədir və regionda Türkiyə-Rusiya birgə monitoring mərkəzinin fəaliyyət göstərməsi post-münaqişə vəziyyəti üçün çox əhəmiyyətlidir. Ermənistan tərəfi davamlı olaraq təxribatlara meyillidir və bildiyimiz kimi kifayət qədər ciddi imkanlara malik olan dairələr, qüvvələr mövcuddurlar ki, onlar birgə bəyanatın imzalanmasından heç də razı qalmadılar və vəziyyətin köhnə müstəviyə qayıtmasında öz maraqlarını gizlətmirlər. Elə ATƏT-in Minsk qrupunun həmsədr ölkələrini biz burada xatırlada bilərik ki, həm Fransa, həm Amerika Birləşmiş Ştatları münaqişə vəziyyətinin yenidən müzakirə müstəvisinə qaytarılmasını istəyirlər. Biz öz torpaqlarımızı işğaldan azad etmişik. İlkin olaraq 44 günlük vətən müharibəsi dövründə biz torpaqlarımızın əhəmiyyətli hissəsini işğaldan azad etdik. Sonrakı mərhələdə artıq siyasi yolla digər önəmli bir hissəni işğaldan azad etdik. İndi isə təbii ki, Azərbaycanın ərazisində ermənilərin məskunlaşdığı coğrafiyada da suverenliyimizin təmin olunması istiqamətində növbəti mexanizmləri tətbiq etməkdəyik. Yəni, mahiyyət etibarilə biz münaqişəni həll etmişik. Təbii ki, açıq qalan məsələlərin həll olunması üçün də zaman lazımdır. Azərbaycan ərazisində yaşayan ermənilərlə bağlı, mən hesab edirəm ki, bu da zamanın həll edəcəyi bir məsələdir. Azərbaycan artıq bundan sonraki mərhələdə iqtisadi rıçaqlarla ermənilərin yaşadığı coğrafiyada da suverenliyimizi etibarlı şəkildə təmin edəcək. Və 11 yanvar tarixində imzalanmış bəyanatdan da çıxış etsək, hesab edirəm ki, bütövlükdə regionun gələcək iqtisadi, siyasi konturlarının Azərbaycanın maraqları çərçivəsində müəyyənləşdirilməsi baxımından hesab edirəm ki, arxada qoyduğumuz zamanda bizim ədalətli mövqelərimiz qorunmaqda davam etdirilir və bu istiqamətdə Azərbaycanın iradəsi bundan sonraki töhfələrini də verməkdədir. Yusuf müəllim, siz yanvarın 11-də Moskva görüşünü xatırlatdınız. Həmin görüşdə tərəflər bəyanatın imzalanmasından sonra ilk dəfə bir araya gəldilər. Məhz Moskva görüşünün nəticəsi 10 noyabr bəyanatından irəli gələn vəzifələrin icrasına hansı formada təsir etdi? Təbii ki, 11 yanvar tarixində imzalanmış bəyanat, hesab edirəm ki, ötən il noyabrın 10-da imzalanmış bəyanatın məntiqi davamı idi. Yəni, belə bir razılaşmanın da imzalanacağı gözlənilən idi. Çünki 10 noyabr bəyanatında kommunikasiya xətlərinin açılması və ümumiyyətlə regionda iqtisadi inkişafa zəmin yaradacaq reallıqların yaradılması prioritet kimi öz əksini tapmışdı. Orada yer alan maddələrin də hədəfi məhz ondan ibarət idi ki, regionun gələcək inkişafına nail olunsun. Bu baxımdan 11 yanvar tarixində imzalanmış bəyanata uyğun olaraq nəqliyyat kommunikasiyasının təmin olunması və iqtisadi layihələrin həyata keçirilməsi regionun gələcək təhlükəsizlik mənzərəsinin
təminatçısı rolunda çıxış etməlidir. Çünki az öncə vurğuladım, yəni iqtisadi rıçaqlar tətbiq olunmaqla növbəti mərhələdə regionda davamlı sülhün və təhlükəsliyin təmin olunması həyata keçirəcək. Bu da Azərbaycanın imperativlərinə uyğun addımdır. Yəni bir sözlə təkrar olaraq vurğulamaq istəyirəm ki, 11 yanvar bəyanatının da imzalanması bir daha onu göstərdi ki, Azərbaycanın maraqlarına uyğun olaraq bütün addımlar atılmaqdadır. Azərbaycanın strategiyası məhz ondan ibarətdir ki, regionda iqtisadi əlaqələr təmin olunsun, daha doğrusu o mənada ki, regionun iqtisadi imkanları gələcək əməkdaşlıq dövriyyəsinə qatılsın. Bu da regionda təhlükəsliyin və sülhün təmin olunmasının çox təsirli amili rolunda çıxış edəcək. Çünki regionda iqtisadi əməkdaşlıq platforması qurularsa və Azərbaycanın, Türkiyənin istəyinə uyğun olaraq bu platformada bütün maraqlı tərəflər iştirak edərsə, təbii ki, o tərəflər sülhün və təhlükəsliyin təmin olunmasında da öz imkanlarını səfərbər edəcəklər. Belə olan halda regional təhlükəsliyin təmin olunmasında bir və yaxud da ki, iki dövlətin deyil, ümumiyyətlə beynəlxalq təminat mövcud olacaqdır. Yəni, beynəlxalq istək mövcud olacaqdır. Belə olan halda təbii ki, həm əməkdaşlıq üçün, həm gələcək münaqişəsiz vəziyyətin yaradılması üçün real imkanlar yaranmış olacaq. Və Azərbaycanın atdığı addımlar da işğalçı Ermənistana alternativ yol qoymur. Siz diqqət yetirin, bugün Paşinyan hakimiyyətdə qala bilir. Halbuki Ermənistanın müstəqilliyi tarixində Ermənistana ən böyük zərbəni məhz Paşinyanın dilettant, düşünülməmiş addımları vurdu. Amma buna rəğmən Paşinyan hakimiyyətdə qala bilir. Nəyə görə qala bilir? Ermənistan cəmiyyəti, az öncə mən vurğuladım, bugünə qədər həyata keçirilmiş işğalçılıq siyasətinin Ermənistana nə dərəcədə zərbə vurduğunun fərqindədir. İndi artıq Azərbaycanın, Türkiyənin, Rusiyanın birgə əməkdaşlıq təşəbbüsləri Ermənistan üçün də yeni bir yol açmaqdadır. Onsuz da Ermənistanın, bir daha vurğulamaq istəyirəm, alternativi yoxdur. Alternativi ondan ibarətdir ki, onun üçün də imkan yaradılmış, onun üçün də yaradılmış imkandan yararlansın. Heç olmasa ilk dəfə olaraq bu 30 il müddətində ölkədə sosial-iqtisadi tərəqqiyə nail olsun. Eşad müəllim, yeni yoldan söz düşmüşkən, Naxçıvan dəhlizinin işə düşməsi regiona hansı dividentlər gətirəcək? Bəli, regionda çox böyük geosiyasi dəyişikliklər getməkdədir. Regionun həm nəqliyyat xəritəsi, həm geosiyasi proseslərin xəritəsi ciddi dəyişikliyə uğramaqdadır. Və bu dəyişiklik də təbii ki, Azərbaycanın, Türkiyənin maraqlarına uyğun baş verməkdədir. Rusiyada maraqlı tərəf kimi təbii ki, Cənubi Qafqazda sülhün təhlükəsliyin təmin olunmasında maraqlıdır. Ona görə ki, Rusiyanın təhlükəsliyi, milli təhlükəsliyi birbaşa Cənubi Qafqaz regionundakı vəziyyətdən asılıdır. Belə olan halda Rusiya prezidenti əbəs yerə demir ki, Qarabağla bağlı əldə olunmuş razılaşma ən böyük uğurlarından biridir. Yəni, Cənubi Qafqaz regionunda münaqişəsiz bir vəziyyətin yaradılması təbii ki, Rusiyanın təhlükəsliyinin təmin olunması istiqamətində çox ciddi bir amil rolunda çıxış edir. Bu baxımdan Rusiyada regionda təhlükəsliyin təmin olunması kontekstində əlavə iqtisadi əməkdaşlıq platformasının yaradılmasını da çox maraqlıdır. Az öncə biz onu xüsusi vurğuladıq ki, məhz təhlükəsliyin təmin olunmasında ən təsirli rol iqtisadi əməkdaşlıq amilinə mənsub olacaqdır. Və Rusiyada bu reallığı başa düşür. Ona görə də Rusiyada Türkiyənin təşəbbüskarı olduğu, Azərbaycanın da yaxından dəstəklədiyi, hətta deyərdim ki, Türkiyə və Azərbaycanın müştərək təşəbbüskarları olduqları altılı əməkdaşlıq platforması maraqlarına cavab verir, Rusiyanın maraqlarına cavab verir. Birincisi, həm region ölkələri arasında yeni münasibətlər sistemi formalaşır, mümkün münaqişə vəziyyətlərinin preventiv olaraq qarşısının alınması imkanı yaranır. Bu da təbii ki, gələcəkdə diqqətin tamamilə başqa istiqamətə, yəni inkişafın təmin olunması istiqamətinə yönəldilməsinə imkan verir. Münaqişə olan zaman təbii ki, oraya
qiymətli resurslardan biri olan vaxt da sərf olunur. Və bu vaxt da bir çox ciddi iqtisadi əhəmiyyətli layihələrin həyata keçirilməsinin qarşısını almış olur. Əgər Ermənistanın Azərbaycana qarşı təcavüzkar işğalçılıq siyasəti olmasaydı, Cənubi Qafqazın bu günləri iqtisadi inkişaf səviyyəsi tamam fərqli olacaqdı. Amma buna baxmayaraq, yenə də Azərbaycanın təşəbbüsü ilə Cənubi Qafqaz regionunda çox strateji layihələr həyata keçirildi. Və bu layihələr əsasında növbəti inkişaf belə deyək, addımlarını atmaq imkanları mövcuddur. Bütün bunlar Azərbaycanın yaratmış olduğu platformadır. Və bu platformada yeni iştirakçılar görünəcəkdir. Bu iştirakçılar arasında bütün mənalarda münasibətlər də yeni mərhələyə qədəm qoyacaqdır. Bu baxımdan mən hesab edirəm ki, Cənubi Qafqaz üçün yeni bir tarix başlayır, yeni bir mərhələ başlayır. Və Ermənistan istəsə də, mən bunu ona görə deyirəm ki, Ermənistanda yenə də köhnə meyilli insanlar baş qaldırmaqdadır. Bu proseslərin qarşısını ala bilməyəcək. Nəyə görə? Çünki Azərbaycan o dərəcədə taktiki gedişlər etdi ki, Ermənistana alternativlər qoymadı. Bugün Ermənistanın yeganə mövcudluq yolu ondan ibarətdir ki, qeyri-ixtiyarı olaraq proseslərdə iştirak etsin. Və qəribəsi burasıdır ki, Ermənistan bu proseslərdə qeyri-ixtiyarı iştirak etsə də, bu Ermənistanın xeyrinə olacaqdır. Bəli, elədir. Eşad müəllim, 10 noyabr bəyanatının icrası ilə bağlı bilirik ki, işçi qrupları da artıq fəaliyyətə başlayıb və onlara konkret olaraq martın 1-nə dək vaxt verilib ki, təkliflərini irəli sürsünlər. Hal-hazırda hansı təkliflər daha cəlbedici görünür və maraqlarımıza uyğundur? Yəni, işçi qrupu real olaraq hansı təkliflər üzərində işləyir? Bəli, martın 1-nə kimi artıq konkret həyata keçirilməsi mümkün olan iqtisadi layihələrlə bağlı təkliflər ortaya qoyulmalıdır. Bu baxımdan işçi qrupunun görüşləri qeyd etməyə əsas verir ki, bütövlükdə regional inkişafa zəmin yaradacaq iqtisadi layihələrin həyata keçirilməsi vacibdir. Azərbaycanın yanaşması ondan ibarətdir ki, ilkin mərhələdə nəqliyyat infrastrukturu yaradılsın. Azərbaycan bu istiqamətdə sistemli addımlar atmaqdadır və quru nəqliyyatı ilə hava nəqliyyatı, dəmir yolu nəqliyyatının yaradılması paralel həyata keçirilməkdədir. Təbii ki, Azərbaycanın bu yanaşmasının unikallığı ondan ibarətdir ki, regional iqtisadi inkişafı təmin etmək üçün bütün iştirakçıların yaxından iştirakına imkan yaradılacaqdır. Hava nəqliyyatının, yəni regionda hava nəqliyyat sisteminin yaradılması oraya sərmayələrin daha dinamik cəlb olunmasına imkan yaradacaqdır. Məsələn, Ermənistan işğalçılıq siyasəti həyata keçirməklə özünü blokada vəziyyətində saxladı. Diqqət yetirsək görərik ki, bu 30 ilə yaxın müddətində Ermənistana heç bir ciddi sərmayə yatırılmadı. Nəyə görə? Çünki o sərmayəni yatıran tərəflər Ermənistanın kommunikasiya imkanlarına da baxırlar. Baxırlar ki, Ermənistanın Türkiyə ilə, Azərbaycanla kommunikasiyası yoxdur, Rusiya ilə effektiv kommunikasiyası yoxdur, Gürcüstan üzərindən həyata keçirilən kommunikasiya da o qədər də etibarlı deyildir. Yəni, İran da bu mənada çox da böyük töhfə verə bir ölkə deyil, Ermənistan üçün təbii ki, nəzərdə tuturam. Belə olan halda təbii ki, Ermənistana sərmayə yatıran zaman çox ciddi düşünməli olurlar. Amma regionda kommunikasiyalar bütövlükdə açılanda həm Ermənistanın özünə ola bilsin ki, sərmayə yatırmaq istəyənlər olacaqdır, həm də bütövlükdə işğaldan azad etdiyimiz ərazilərə böyük həcmdə sərmayələr cəlb edə biləcək. Hər şeydən öncə bir sözlə iqtisadi xarakterli, iqtisadi yüklü nəqliyyat infrastrukturunun yaradılması əsas müzakirələrdən biridir. Bundan sonra təbii ki, yaşayış məskənlərinin yaradılması, ən müasir tələblərə cavab verən infrastrukturların yaradılması növbəti mərhələdə digər iqtisadi layihələrin həyata keçirilməsinə imkan yaradacaq. Yaşad müəllim, təşəkkür edirəm studiyamıza gəlib suallarınızı cavablandırdınız. Xatırladım ki, studiyamızın qonağı millət vəkili politoloq Elşad Mirbəşiroğlu idi. Biz Elşad müəllimlə 10 noyabr bəyanatının icrası ilə bağlı müzakirə apardıq hələlik.